İrəvan yenə Bakını təxribata çəkir. Ermənistanın Yüksək Texnologiya Sənayesi Naziri Akub Arşakyan yaxın günlərdə Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin hazırda Rus sülh məramlarının nəzarətində olan hissəsinə gələcəyi barədə anons verir. ReaksiyaTV Axaraza istinadən bildirir ki, Arşakyan səfərində məqsədinin informasiya texnologiyaları sahəsində əlaqələrin inkişafı məsələsini müzakirə etmək olduğunu deyib. Xatırladaq ki, Ermənistan rəsmiləri bir müddət əvvəldə Azərbaycanı təxribata çəkir, bütün vasitələrlə müharibəni qızışdırır və müxtəlif bəyanatlar verirdilər. Şuşada rəqs etməkdən tutmuş Şuşanın paytaxta çevrilməsi istiqamətində açıqlamalar, yeni müharibə, yeni ərazilər şuarı, Qarabağın qondarma qurumunun müstəqilliyi haqqında mövqe və açıqlamaları hər zaman Azərbaycan həssaslıqla yanaşdığını açıqlamış və qarşı tərəfə xəbərdarlıq etmişdi. Lakin xəbərdarlıqlara əhəmiyyət verməyən Ermənistan dəmir yumruqla qarşılaşdı və 44 gün ərzində darmadağın oldu. İndi isə Ermənistan rəsmilərinin Azərbaycanın Qarabağ bölgəsinə Bakının razılığı olmadan səfər etməməsi barədə Prezident İlham Əliyev 2 dəfə İrəvana xəbərdarlıq edib. Ancaq görünən odur ki, Ermənistan yenə də ərazi bütövlüyümüzü pozmağa, Azərbaycanın ərazi daxilində qondarma quruma can verməyə çalışır.